Bir zamanlar mənim üçün vaxt çatışmır deyərdim. Vaxtı vaxtın özündən borc almaq istəyərdim. İstəyərdim bir anda bir saatlik iş görüm. İndi isə bilmirəm vaxtı necə öldürüm. İndi başdan ayağa şikayətəm, giləyəm. Vaxtımın qatiliyəm. Vaxtı kəsib doğrayan o qayçı əqrəblərin ağzı yaman küt olmuş. Çağlayan çeşmələrin qaynaqları tutulmuş. Məni sıxır, elə bil bir qalıbdır bu dünya. Mənim üçün necə də boşalıbdır bu dünya. Hər şey məni tez yorur. Öz dünyamı dolduran boşluğun ağırlığı ürəyimi doldurur. Yaman ağırlaşmışam, peyvəndim, cırlaşmışam. Öz bədənim, öz canım dönüb mənə yük olmuş. Tükənməyən həvəsim, yaratmaq ehtirasım arzuma dönük olmuş. Söz dolaşır dilimdə, qələm əsir əlimdə, xəttim tanınmaz olmuş. Vaxtın axarındakı köhnə nizam pozulmuş. Heç özüm də bilmirəm, bu dünyadan nə aldım, bu dünyaya nə verdim, cürətimi itirdim, tək ehtiyat qazandım. Ümid sütunlarında qat-baqat çat qazandım. Haray qaraya dönmüş, bəmbəyaz ağım haray. Haray əlimdən çıxan halal torpağım haray. Üzümə qırış qatı, gözümə tor çəkilir. Arxada 70 ilim, öndəsə Allah bilir. Gecələrim uzanır, vaxtın ömrü gödəlmir. Yuxum gəlmir ki, gəlmir. Səhər gəlmir ki, gəlmir. Necə gəlsin? Ömrümün axşam çağındayam mən. Bir az durulmaq üçün yolda çuxur axtaran bir bulanıq suyam mən. Dost və tanışlarımdan bir təbəssüm dilənən bir qərib yolçuyam mən. Yaşadığım illəri ələklədim bir də mən. Asandır bəyənməmək dərələri zirvədən. Ömrümün zirvəsində ötənləri daşladım. Mən artıq yoxluğumu yaşamağa başladım. Bugünümə baxıram, dünənimə anıram, tez-tez haçalanıram. Fikrimə düyün düşüb, bugünümə qar yağış, dünənimə gün düşüb. Bu halıma nə deyim? Qocalığın önündə hesab verir gəncliyim. Bəlkə budur qocalıq, qəlbin yuxalanması, sonun ilki anması. Qocalığın önündə gəncliyin utanması, meşədə ağaçların tək-tək yarpaq tökməsi, yetkin ağlın önündə ürəyin diz çökməsi.